Həyat Gözəldir verilişinin bu bölümündə görkəmli xanəndə Sara Qədimovanın həyat yoluna nəzər saldıq. Məşhur opera müğənnisi Xuraman Qasımovanın zəngin musiqi fəaliyyəti. 5 yaşlı Özalın sağalmaq arzusu. Həkimlər onun üçün çalışacaq. Valideynlər Timurun diaqnozu bəlli olmayan xəstəliyinə çarə axtarır. Qızı ilə bərabər eyni xəstəliklə mübarizə aparan ananın həyatı. Bu yaxınlarda görkəmli xanəndə mərhum xalq artisti Sara Qədimovanın ad günü idi. Biz də Həyat Gözəldir verilişi istədik siz tamaşaçılarla birlikdə sənətçinin keçdiyi zəngin və unudulmaz həyat yoluna qısaca nəzər salaq. Sara Qədimova 1922-ci il mayın 31-də Bakıda anadan olub. Əmək fəaliyyətinə 1941-ci ildə Müslim Maqamayev adına Azərbaycan Dövlət Filarmoniyasının solisti kimi başlayan Sara Qədimova nadir istedadı sayəsində qısa müddət ərzində müğənni kimi tanınıb, dinləyicilərin böyük məhəbbətini qazanıb. Azərbaycan Dövlət Opera və Balet Teatrında aparıcı partiyalarda çıxış edən xalq artistinin adı opera səhnəsində yaratdığı Leyli və Əsli obrazlarından yadda qalıb. Onun oxuduğu Bayatı Şiraz, Şur, Şahnaz, Qatar muğamları musiqi tariximizə qızıl hərflərlə yazılıb. Müğənninin ifasında Qarabağ şikəstəsi isə Azərbaycan mədəniyyətində özünə məxsus yer tutur. Müğənninin 60 ildən artıq bir dövrü əhatə edən fəaliyyətinin başlıca qayəsi Azərbaycan mədəniyyətinə xidmət göstərmək olub. Sara Qədimovanın milli musiqimizə verdiyi böyük töhfəsi gənc xanəndələr üçün daim örnək olacaq. Azərbaycanın məşhur opera müğənnisi, xalq artisti, şöhrət və şərəf ordenli, bir çox beynəlxalq müsabiqələr laureatı Xuraman Qasımova özünə məxsus qeyri-adi və əvəzolunmaz səsi ilə böyük səhnələrdə çıxış edərək tamaşaçıların sevgisini və rəğbətini qazanıb. Təbii ki, öz sənətini böyük məhəbbətlə sevən müğənni üçün bundan böyük xoşbəxtlik ola bilməz. Xuraman Qasımova 1951-ci il iyunun 6-sında Bakıda dünyaya göz açıb. 1970-ci ildə 23 saylı məktəbi bitirərək Üzeyir Hacıbəyev adına konservatoriyaya daxil olub. Təhsilini uğurla başa vurduqdan sonra opera və balet teatrının truppasına qəbul edilib. Gənc yaşlarında Liftçi Qız, Mən ki gözəl deyildim və Həyat bizi sınayır filmlərində baş rollarda çəkilib. Eşitmirsən? Lalə, hoş gördük. Salam. Xəbərim var, işə düzəlirəm. Doğrudan, təbrik edirəm. Sağ ol. Amma heç kəs inanmır, hamı təəccüb eləyir. Niyə ki? Hamı deyir nə vaxtındır. Axı boyun bacadan çıxmır. 1977-ci ildə Xuraman Qasımova gənc vokalçıların Cənubi Qafqaz və Ümum İttifaq müsabiqəsinin mükafatçısı olub. Daha sonra 1981-ci ildə Yunanistanda beynəlxalq müsabiqədə iştirak edərək birinci yerə və Grand Prix qızıl medalına layiq görülüb. Fəaliyyəti dövründə xalq artisti dünyanın bir çox ölkələrində qastrol səfərlərində çıxış edərək coşqulu alqışlara səbəb olub.
Bununla yanaşı sevilən sənətçi opera teatrın səhnəsində dünya rus və Azərbaycan klassiklərinin musiqilərini uğurla ifa edib. İyunun 6-sı kamilli zirvəsinə çatmış böyük sənətkarın doğum günüdür. Biz də Həyat Gözəldir Veylişinin kollektivi olaraq Xuraman xanımı ürəkdən təbrik edir, ona can sağlığı və xoş günlər arzu edirik. Beş yaşlı Özal'ın sağalmaq arzusu. Həkimlər onun üçün çalışacaq. Valideynlər Timurun diaqnozu bəlli olmayan xəstəliyinə çarə axtarır. Qızı ilə bərabər eyni xəstəliklə mübarizə aparan ananın həyatı. Xeyriyyə layihəsi olan Həyat Gözəldir Veylişinin bu buraxılışında biz və siz tamaşaçılardan yardım gözləyən insanlardan danışacağıq. O insanlar ki, ümid yeri kimi bizə məktub ünvanlayıb, gəlişimizi səbirsizliklə gözləyirdilər. Biz isə öz növbəmizdə hər birinin dərdinə şərik olub, öz dəstəyimizi göstərdik. Həyat Gözəldir Veylişinin keçən buraxılışında sizə 5 yaşlı Özal barədə danışmışdıq. Seribral iflicdən əziyyət çəkən uşaq gün ərzində böyük çətinliklər yaşayır. Otura bilmir, məsələn, iməkləyə bilmir, ayaq üstə tam dura bilmir, dizi beli, yəni əlləri yaxşı işləmir. Yəni günü-gündən hərəkət zəifdir, kökəlir, kökəlmək olmaz, amma kökəlir. Düz yemək az versək də, yəni çox belə verməsi vermirik də, yəni arıqlasın deyə. Yəni həkimlər deyir ki, arıqlamalıdır tam. Sadəcə olaraq yəni ki, kökəlir də, hərəkət çox zəifdir. Deyir, mən də gəzmək istəyirəm, mən də həyətə çıxmaq istəyirəm, mən də məktəbə, uşaqlar gedir səhətdə, sumkaları onda, deyir, mən də sumkam olsun, mən də məktəbə gedim, mən də bağçaya gedim. Ailə inanır ki, əgər Özal uzun müddətli müalicələr alarsa, onun səhhətində müsbət rəyləyişi görmək mümkün olacaq. Çünki əvvəllər aparılan müalicələrə uşaq müsbət reaksiya verib. Hansı həkim aparmışıq, çox həkimlərdə olmuşuq, Kürdistanda da olmuşuq. Hamı deyir ki, bu uşağa kömək olsanız, yəni müalicə olunsa, bu uşaq yeriyəcək. Özala kompleks müalicə lazımdır, idman lazımdır, masaj lazımdır, tok lazımdır. Sonra ortopedik ayaqqabılar lazımdır. Yəni ortopedik o yəni ki flit ayaqqabılar lazımdır, ağır, çünki barmağı ucunda durur. Ondan sonra dəniz lazımdır, idman lazımdır, yəni fizioterapiya lazımdır. Ona da mənim imkanım çatmır. Qüsuru gəzəcək, yəni ayağın birini çəkəcək bir ayağını. Amma yəni gəzəcək. Olsun da yəni özünü idarə olsun həyatda. Mən bu gün varam, səbə anasıyam, yoxam. Kirayə evdə yaşayan ailəyə gündəlik xərcləri qarşılamaq və Özalın müalicəsini aparmaq üçün maddi dəstək lazımdır. Evdə bir mənəm xadiməçi işləyirəm, bir mən işləyirəm, o da günü 10 manata işləyirəm. Onunla yəni çətindir, vəziyyətimiz çətindir, onunla müalicəm olunsun, yoxsa alimi dolandıraq, yoxsa evin kirəsini verək, çox çətindir. Həddindən artıq çətindir. 10 manat indiki zamana da hamı bilir ki, çox çətindir. Bəlkə bir gün varam, sabah yoxam, ona kim baxacaq? Heç kəs. Tək qızımla qarayacaq. İşləmir eləmir, 200 manat da pensiya verirlər, onunla nə tər eləyəcək? Ev pulunu da yaxşı vaxtı-vaxtında ödəyə bilmirəm, uşağıma baxa bilmirəm, müalicəsini elətdirə bilmirəm. Yəni vəziyyətim çox pisdir. Yəni bilən, görən hamısı bilir. Kimin məsələn imkanı nəyə çatır? Bayram günlərində uşağıma yemək gətirirlər. Məsəl üçün imkanı nəyə çatır? Eləyirlər qonum qonşu bacardığına uşağıma paltar alırlar ya uşağı həkimə aparanda 1-2 günlük qonşu Allah yolunda, Allah xətrinə uşağıma aparır həkimə gətirir maşınınla. Ailənin bu çətin vəziyyətində onun yanında olan Həyat Gözəldir Veylişinin komandası Özalın son durumunu öyrənmək üçün peşəkar həkim müayinəsinə müraciət edəcək. Müayinə fiziki müalicə və reabilitasiya metodlarına əsaslanan İnci Psixoloji və Nitq mərkəzində olacaq. Həmin gün yetişdi və Özal ailəsi ilə bərabər İnci Psixoloji və Nitq mərkəzindədir.
ailəni ilk olaraq mərkəzin rəhbəri logoped Sevinç Rızayeva qəbul edir. Bir əllərimizi də yuxarı qaldıraq, özəl görüm qaldıra bilirsən. Qaldır. Yuxarı, biraz da qaldırsaq oldu əla. Özəlin ümumi vəziyyəti haqqında danışan Sevinç xanım bildirdi ki, uşağın səhhətində böyük problemlər var. Biz bugün özəl balamızı müayinə etdik və onda olan problemləri ortaya çıxartdıq. Özəl balamız serebral iflicdir. Nitqində də qüsurlar var, zəkasında da qüsurlar var, böyük və kiçik motorikalarında qüsurlar var. Mərkəzin direktoru həmçinin qeyd etdi ki, bugün özəl lazım olan bütün müayinələrdən keçəcək. Bunun üçün mərkəzdə bütün şərait var. Mərkəzlə biz danışdıq. Hansı xəstələr qəbul edirik? Bizə müraciət edən pasientləri kompleks şəkildə müayinə və müalicə edirik. Nələrdən ibarətdir? Əgər bir problemlə bizə müraciət olunursa, məsəl üçün deyək, autizmli bir problemlə müraciət olunursa və bu uşağın nitqində, zəkasında, böyük-kiçik motorikasında problemlər varsa, o uşaqla tam kompleks şəkildə dərslər keçirilir. Refleksoloq, idman dərsləri, duyu bütünləmə, logopedik dərslərimiz keçilir və bu uşağın inkişafında bir böyük bir təkan olur. Beləcə Özalın geniş şəkildə müayinəsinə start verildi. Klinik refleksoloq Könül Avdiyeva müəyyən prosedurları həyata keçirərək Özalın hazırki vəziyyətini müəyyənləşdirib valideynə və Hacı Nurana məlumat verəcək. Müayinə nə zaman mən aşkar elədim ki, böyük kiçik motorikası çox zəifdir. Yəni Özal balamızın oturması, yeriməsi yoxdur. Nitqində problemləri var. Ona görə biz mən refleksoloji terapiyada özəli baş beyinə, böyük kiçik motorikaları ilə işləyəcəm. Uşağımız yerimədiyinə görə, oturaq vəziyyətdə olduğuna görə, yəni ümumi orqanizmi, daxili orqanlarda işləyəcəyik ki, yəni gələcəkdə bu fəsadların, xəstəliklərin qarşısını almaq üçün. Daha sonra özəli qəbul edən müalicəvi bədən tərbiyəsi üzrə mütəxəssis Nicat Ağayev, onunla bəzi tapşırıqlar yerinə yetirərək fiziki durumunu müəyyən etməyə çalışdı. Müayinə nəticəsində onda uşaq serebral iflicinin tetraparez formasını aşkarladım. Tetraparez forması dedikdə, yəni onda aşağı və yuxarı ətraflarda hərəkətlərində məhdudiyyət müşahidə elədim. Bu məhdudiyyətin nəticəsində o gəzmədə, iməkləmədə, sonra boynunu tərpətməkdə, boynunu sağa-sola hərəkət elətdirməkdə koordinasiya problemləri yaşanır. Mütəxəssisin sözlərinə əsasən, Özalın müalicəsi bir neçə istiqamətdə və uzun müddət aparılmalıdır. Müayinə nəticəsində biz belə bir qərara gəldik ki, ilk öncə onun tonusunun gərginliyini normal səviyyə çatdıracaq. Bunun məşğəlləri çox sadədir, yəni qolların, ayaqların açılıb yumulması, oynaqların hərəkətə gətirilməsi, oynaqlardakı pasivliyin aradan qaldırılması. Normal səviyyə çatdırdıqdan sonra isə müalicəvi bədən tərbiyəsi texnikaları vasitəsilə dərslərimizə davam edəcəyik. Nəticə uzun müddət çəkə bilər. Belə ki, məlum olduğu kimi tetraparez formasıdır. Sırada isə Özalı sonuncu psixoloji müayinə gözləyirdi. Psixoloq Fatma İslamlının sözlərinə əsasən, uşağın qavramasında, idrak prosesində və yaddaşında müəyyən problemləri var.
Müayinə zamanı özalda əl-göz koordinasiyasında, hafizədə, diqqətdə, həmçinin digər idrak proseslərində də müəyyən anomaliyalar aşkar elədik. Deməli, özalla bizim müəyyən bir etap lazımdır ki, həmin o adını çəkdiyimiz proseslərdə inkişaf əldə eləyək. Bunun üçün bizdə həm diqqət, əl-göz koordinasiyası, diqqət, hafizənin korreksiyasına başlayıb işimizi bu formada daha da davam etdirəcək. Bir komanda olaraq refleksoloji, psixoloji, logopedik, idman dərsləri, müalicəvi idman dərsləri özəl balamıza keçiriləcək. Və logopedik. Logopedik onun çeynəməsində problemləri var, nitqində qüsurları var, onun logopedik masajlarda olunacaq. Özəl balamız elə də problemi yüngül deyil, onun üzərində illərlə işləmək lazımdır. Qarşımıza bir məqsəd qoymuşuq ki, özəl üçün lazım olan hər şeyi edəcəyik. Hətta Nicat müəllim, idman müəllimimiz belə, Sevinç xanım, o mənlikdir, mən onu yer edəcəm, iməklə edəcəm, lazım olan bütün idmanlarını edəcəyik. İlkin nəticə inanıram ki, onun ilk yeriməlisində, iməkləməsində özünü göstərəcək. Beləliklə, İnci Psixoloji və Nitq Mərkəzi Özalın bir müddətli müalicəsini özlərinə götürdü. Ümid edirik ki, mərkəzin peşəkar mütəxəssisləri tərəfindən kompleks şəkildə aparılacaq müalicələrdən sonra uşağın səhhətində müsbət irəliləyişin şahidi olacağıq. Redaksiyamıza gələn məktublar əsasında ünvanları dəqiqləşdirib yolumuza başladıq. Birinci gedəcəyimiz ünvan bəlli idi. Xətai rayonu, Mehmandarov küçəsi 16. Maiseyevlar ailəsi ilə görüşən Hacı Nuran 5 yaşlı Timurun səhhəti ilə maraqlandı. Danışa bilməyən və hərəkət etməkdə çətinlik çəkən bu uşaq diaqnozu bəlli olmayan xəstəlikdən əziyyət çəkir. Problemi у нас начались после года. Timurun bir yaşı olanda onun səhhətində problemlər yarandı. Biz gördük ki, uşaq inkişafdan geri qalıb və gəzə bilmir. Bu səbəbdən onu həkimlərə apardıq. Onlar uşağı müayinə edib dedilər ki, narahat olmağa heç bir səbəb yoxdur. Çünki uşaq biraz zəifdir. Tövsiyə etdilər ki, Timur qüvvətlənməli və kökəlməlidir. Çünki o çox arıq idi. Amma həkimlər dəqiq diaqnoz barədə bir söz demədilər. Timurun səhhətində əsl problemlər epileptik tutulmalardan sonra başladı. Düzdür, o yıxılmırdı, amma solğun halda donub qalırdı. Bu isə bizi çox qorxudurdu. Və biz nevroloqa müraciət etdik və həkimə dedik ki, uşaq inkişafdan geri qalır, qıc olmaları olur. Amma həkim dedi ki, uşağın inkişafdan geri qalması epilepsiyaya bağlıdır və bu durum keçib getsə, uşaq normal inkişafa geri dönəcək. Timur otura, dura, ayağa qalxa bilmədiyi üçün həkimlər əvvəl ona serebral iflic diaqnozu qoyurlar. Amma bir müddət sonra uşaq oturmağa, ayağa qalxmağa başlayır və ona qoyulan sözü gedən diaqnoz üstündən götürülür. Çox keçmədən valideynlər yenidən həkimlərə müraciət edirlər. Bu dəfə onların ümid yeri Moskva şəhəri olur. Поехали вот тем летом мы уже в Москву. У нас надежда была. Особо тоже
Böyük ümidlərlə dolu Timuru Moskvaya apardıq. Oradakı həkimlər uşağı müayinə edib bizə söylədilər ki, bu vəziyyət hipoksiyaya bənziyir. Çünki uşağın fiziki inkişaf tempi çox aşağı idi. Onların yazdığı müalicə üsullarından istifadə etməyə başladıq. Evə Laqabit və digər həkimlər gəlib Timurla məşğul oldular. Biz çox gözəl başa düşdük ki, ona kompleks müalicə lazımdır. Masaj, hovuz və fiziki tapşırıqlar. Amma ev şəraitində bunu etmək mümkün olmur. Moskvada olan həkimlər həmçinin dedilər ki, bu xəstəlik genetikdə ola bilər və mən həyat yoldaşımla lazım olan analizləri verdik. Nəticələr yaxşı çıxdı, yəni hər şey qaydasındaydı. Elə bundan sonra həkim dediyi sözün üstündə qaldı və bir daha söylədi ki, bu hipoksiyadır. Orada demək olar ki, bütün həkimlər uşağı yoxladı, ortoped, nevroloq və digər həkimlər. Amma yenə də diaqnoz olaraq bir şey demədilər və bildirdilər ki, uşağın belə olması epilepsiya ilə bağlıdır. Все врачи смотрели, но тоже диагноза у нас нет. Как бы диагноз основной идет вот просто эпилепсия. Hazırda Timurun 5 yaşı olsa da danışa bilmir və ilk addımlarını 2 yaşında atıb. Yana xanımın sözlərinə görə uşaq yalnız ana sözünü deyir və bəzi səsləri çıxarmağa çalışır. Səhhətində ciddi problemlər yaşayan Timur gündəlik həyatda böyük çətinliklərlə üzləşir. Плохо ходит, он не бегает, вот как должен, да, ребенок бегать. Timur yaxşı gəzə bilmir, qaçmır, digər uşaqlar kimi oynamır. Əvvəllər özü ayağa qalxa bilmirdi, amma indi bizim köməyimizlə bunu etməyə bacarır. Biz onu tez-tez həyətə aparırıq və çalışırıq ki, ona bəzi hərəkətləri öyrədək. Özü yeriyə bilmir. Əvvəl heç udquna da bilmirdi, amma indi az da olsa yeməyə başlayıb. Biz heç bilmirik ki, nə xəstəliyidir. Bizə deyə bilmirlər ki, uşağın müalicəsi üçün nə etmək lazımdır və hansı dərmanlar var. Çünki diaqnozu bəlli deyil. Düzdür. Uşaq epilepsiyaya qarşı olan müəyyən yazılan dərman preparatlarını qəbul edir. Əgər Timur bu dərmanları içməsə, onda epilepsiya başlayacaq və o komaya düşə bilər. Ona görə uşaq həmin dərmanı gündə 2 dəfə içməklə qəbul edir. Etiraf edim ki, bu dərmanlar onun inkişafına mənfi təsir göstərir. Amma başqa əlacımız yoxdur. Поэтому он пьёт это лекарство всё время, каждый день, два раза в день. Оно тоже тормозит на развитие его. Он не разговаривает, он издает очень много звуков. Qardaşım danışmır və yalnız müxtəlif səslər çıxarır. Sadəcə ana və bəzi sözləri deyir. Mətbəxə gələndə bəzi səslər çıxarır və biz anlayırıq ki, o yemək istəyir. Mən onu çox sevirəm. İstəyirəm o gəzsin, qaçsın və biz onunla oynayaq. Düzdür, indi də oynayırıq. Amma o sağalsaydı, onunla gizlənpaç oynayardıq. Amma qardaşım hazırda qaça bilmir. Əgər qaçarsa, yıxılıb əzilə bilər. Если он будет бегать, он быстро ходит. Он может упасть, да просто. Müalicələr az da olsa öz effektini göstərsə də, amma bu bəs etmir. Çünki Timur uzun müddətli və kompleks şəkildə müalicələr almalıdır. Bunu reallaşdırmaq üçünsə təbii ki, maddi dəstəklə yanaşı, səbirli və güclü olmaq lazımdır. Bu səbəbdən Yana Maiseyeva Həyat Gözəldir verilişinin tamaşaçılarından təkcə maddi deyil, həm də mənəvi dəstəyi də gözləyir. Очень просим помочь. Xahiş edirik ki, bizə kömək etsinlər. Maddi dəstəklə yanaşı məsləhətlərə də böyük ehtiyacımız var. Bu verilişi izləyən tamaşaçılar bizə öz məsləhətləri ilə kömək edə bilərlər ki, biz hara, hansı həkimə və ya mərkəzə müraciət edə bilərik ki, bizə yardım etsinlər. Düzdür, bizim xərclərimiz çoxdur, amma yenə də çox şükür ki, biz işləyirik. Mən işləyirəm, yoldaşım işləyir, amma iki uşağımız var və qazandığımız maaşla dolanmaq çox çətindir. Çünki oğlumun müalicəsinə pulumuz çox çıxır. Əgər maddi vəziyyətimiz yaxşı olsaydı, mən uşağı həm ovuza, həm idmana aparardım. Təəssüf ki, hər şey maddiyyatla bağlıdır. Ну, нашли бы. Но всё упирается по-любому в деньги. Хорошо, что мама работает, папа работает. Yaxşı ki, atam və anam işləyir, amma bütün pullar Timkanın müalicəsinə gedir. Mən istərdim ki, o tezliklə sağalsın, danışsın, biz birlikdə oynayaq və mən ona dərslər öyrədim. Mən onu çox istəyirəm. Хочу, чтобы мы с ним уже стали хорошо играться. Ümid edək ki, ailənin bu müraciətini eşidən tamaşaçılar ekranda qeyd olunan nömrələrlə əlaqə saxlayaraq öz dəstəyini göstərəcəklər.
qızı ilə bərabər eyni xəstəliklə mübarizə aparan ananın həyatı. Bu ərazilərdən ayrılıb yolumuzu saldıq digər ünvana, Xətai rayonu Şirin Mirzəyev küçəsinə. Bu ünvanda kirayə evdə yaşayan Rəfiqə Əliyeva Hacı Nurana qızı Səbiyyənin səhhətindən və çətin dolanışığından söhbət açır. İki xəstə var evdə asma. Üçüncü hələ 3 aylıqdır, karantina qəbirdə heç yerdə yoxlatmışam, bilmirəm nədir, nədir. Amma ən çox mənə narahat eləyən o qızımın müalicəsidir. Öz uşağını normal götürə bilmir, işin görə bilmir. Elə bir mən ona ana da olsam qulluqçuyam. O normal özünə çay, yemək götürüb hərəkət eləyib eləyə bilmir, boşuna dönüb. Həqiqə dözə bilmirəm, da üçü ölürəm, yorulmuşam, da üçü 60-a yaz qalıb. Mən bunu saxlaya bilmirəm. O birisi 3 yaş, 5 yaşındadır, böyük 14 yaşındadır. Qaçıb utandığından girib damda gizlənir ki, ay nənə, mən utanıram. 13 yaş var, 14-də keçib asmadı, o dərmanlarla yaşayır, baratlarla. İkisi qızı bir də bu. Heç bir yerdən ümid yerim yoxdur, heç bir yerdən. Ha. Elə burada elə ac qaldıq, qaldıq. Gedib kimisə yorğanı sırayıb. Kimisi evini təmizləyib elə saxlamışam, da üzüya həqiqə dayanmışam. Üç uşaq anası olan Səbiyyə Mahmudova astma xəstəliyindən əziyyət çəkir. Nəfəs almada problemlərlə üzləşən xanımda tez-tez təngnəfəslik, öskürək və boğulmalar müşahidə olunur. Qızım onun nəfəsi çatmır da, hava boğulur, astma, təmiz boğulur. Bir var, arar bir ola, bir də var ki, çatmır, uşağa güc çatmır. Özün idarə eləyəmir xəstəliyinə görə. Malicəsini də elətdirə bilmirəm, başa dün. Heç cürə. 4-5 aydır, lap 1 ildir, il yarımdır, lap təmizdirənib. Apardılar 6 nömrəli xəstəxanasına. Gecə skorin apardılar, saat 12-də resept verdim mənə. Gedib bunu al, dedim, ay xanım, valla yoxumdur imkanım, ala bilmirəm. Dedim, bəs mən neyliyim, səhər hardan mən uşağa sistem köçürdüm. Uşaq aparatı, anası da balası da aparatla yaşayır. Rəfiqə Əliyeva Hacı Nurana bildirdi ki, qızın müalicəsini əvvəllər etsə də, hazırda bu mümkün deyil. Buna səbəb, bir tərəfdən maddi vəziyyətin çətin olması, digər tərəfdən isə evin şəraitinin yaxşı olmamasıdır. Çünki havasız olan yerdə Səbiyyə müalicəsini davam edə bilmir və bütün olunan müalicələrin heç bir effekti olmur. Bir ildə təmiz müalicə dayanıb. Həkim də kağız vermir, məsələn, deyir, 3 ay, 4 ay yatsın. O elə bir özün idarə edə bilmir, axı xəstəxanada 5 gün, 3 gün yatsın. O boğulur, o hava çatmır. O səhərəcən burada mən atıb həyətdə otuzdururam havada. O hava olmasa, ona görə də gəlir, mən bu əziyyətləri çəkirəm. Həkim də gələndə deyir, yoxdur da, şey, havasızlıqdan da içəri nəmişdiydi, ancaq həyətdə havada gəzir, çıxar suyun qırağına, dənizin qırağına ki, hava alsın. Mən səhərəcən ilə bu qızla burada otururam. Mənim elə bir yatağımız buradır. O havası çatmır da onu. Dərmanları da qutarır. Baş var, ümid yerim yoxdur, hara aparır. Səbiyyənin qızı Rəqsanə də sözü gedən bu xəstəlikdən əziyyət çəkir. Səhəti ilə bağlı təhsilini davam edə bilməyən qız gündəlik həyatda çətinliklə üzləşir. 2 yaşından elədir. Anadan gəlmədi, anadan irsi keçirib balasına. 2 yaşından da Suraxanı xəstəxanasında, Qaraçuxurda, indi o 6 nömrəli gənclik xəstəxanasında uçurtdadır. Nə o pensiya almır, nə dərman almır, heç nə. Məktəb oxumadı imkansızlıqdan, boğulmadan. İkinci sinifdə elə bir arada bir 10 gündən bir oxudu, 10 gündən bir qaldı evdə. Məktəbdə partanın altında deyir, dərmanı vururdum deyir. Uşaqlar araya qurdu, onun da küçüsü gəldi, oturdu evdə. Maddi vəziyyətinin ağır olduğunu deyən Rəfiqə xanım, qızının və nəvəsinin müalicəsini aparmaqda böyük çətinliklər yaşayır. Mən özüm elə bir gedib fəhlə kimi də qadın işi eləyirdim, gətirib normal müalicələrini elətdirirdim. İndi də bunları qoyub, uşağı qoyub, mən gedə bilmirəm. Heç sonra gətirirəm burada həyətdə yorğan salla. Kimisə evinə gedib evini təmizləyirəm. Elə saxlayırdım. İndi yorulmuşam, Allah haqqı bala. Təmiz yorulub dayanmışam, imkanım yoxdur.
onların malcəsini elətirmək. Ana bala işlədir yani. Utanıram, skoru gələndə az qalıram da ayaqlarını yıxılam ki, doktor. Deyirlər, eliflin verilmir. Eliflin al qoyu və burdur aparatuz var, dərman alın qoyunu və axı mən o dərmanları ala bilmirəm başa düşdüm. Qabaq imkan var idi, alırdım, zapasda qoyurdum. İndi elə bir imkanım yoxdur. Bir dənə yoldaşıdır, 15 manata, 20 manata, fəhləçilik odur, tezlənən gedib yoxdur. Olan da axşam 10 manat, 20 manat, onu da elə bir günə ki, 3 aylık pulu vermir. Sağ olsunlar, elə dəymirlər ki, karantindir. Bir yığım ağrar, elə bir 10 manat öz uşağına verəndə, 10 manatın 2 gün onlara verir. Rəfiqə Əliyevanın sözlərinə görə, onların müalicəsi uzun illər aparılmalıdır. Müalicəsini kəsməyəsən, hər 3 aydan bir müalicə olunmalıdır, hər 3 aydan bir. O qızın müalicəsi təmiz geçir. Gəlir, skoru aparır, gecə qalır. Ayrazon deyir, niyə ayrazon eləmiş, deyirəm, ay xanım, elə ayrazon eləsəm, aparat dərman, doğadıram, dərmanlar yoxdur, ona görə də bilənçi çatdıra bilmirəm. Heç kim də bala kömək eləyib, o müalicəsini də elətdirəmədik. Uşağı da yekə uşağıcı utanır. Ailə çox inanır ki, Həyat Gözəldir verilişinin tamaşaçıları onların səsinə səs verib, öz dəstəyini göstərəcəklər. İmkanı olanlardan mən balalarıma, imkanı varsa malizəsinə mənə köməri eləsinlər. Mən özüm də həqiqətən də ölürəm. Balalarıma baxıb əriyirəm. 33-34 yaşı var cavan gəlindir. Hər bir şeydən bədbaxtı da bala. Bir insan gibi cavan gəlindir. Ailə qabağına durub bir şansa verə bilmir. Xahiş edirəm, imkanı olanlardan balamın malizələrinə kömək eləsinlər. Həkimlər eləmir, valla eləmirlər, heç kim eləmir. Gedən ki, mənə resipi verirlər. Mən onu ala bilmirəm. Valla dönüm xəzika desə ki, bir dəqiqə. Valla, asfaltda oturan uşaqlardır bunlar. İmkanım yoxdur, hara aparacam bunları. Ekranda qeyd olunan əlaqə nömrələri vasitəsilə bu imkansız ailəyə dəstək olub, yardım edə bilərsiniz.